Böyle çıkır ki siz gayret elediğiniz ölkelerin hesabına dolandırırdınız halkı. Gayret elemek ne demekti? Tanrı dünyanı mene vermişti. Dünyanın bütün ölkelerini menin için yaratmıştı. Bizim için yaratmıştı. Türk milleti için yaratmıştı Tanrı. Doğrudur. Tanrı dünyanı bizə vermişdi. Yeryüzü sizə tapşırılmış kimi idi. Doğrudur. Vaxt sıyrılmış qılınclarınızın səmtinə işləyirdi. Dünyanın bütün şahları, kralları sizə xərac verməklə xoşbəxt edilər. Dünyanın böyük-böyük kəşfləri sizin adınızla bağlı idi. Təkəri sonra arabanı kəşf etdiniz, atı əhilləşdirdiniz. Hamısı da elə bil yurdlarınızı atıb getmək üçünmüş. Getdiniz, qayıda bilmədiniz. Yurdlarınız boş qaldı. Ən doğru olanı bax budur. Qılınclar, oxlar kəşf etdiniz. Özümüzə gərək oldu. Özümüzü doğradı yaratdıqlarımız. Tanrı verdiyindən nə qaldı oluruqlar? Özümüzdən başqa düşmən tapmadıq. Öz gücümüz özümüzə çatdı. Bugünə əli boş döndük. Hun imperiyası niyə dağıldı? Çünki Çin tapqaç xalqının ipək dilinə aldandıq. Gəl dedilər, getdik, nə dedilər, yapdıq. Baxın, daşlara yazılan kimi sağ qolumuz, sol qolumuzu kəsdi. Qolsuz, qanatsız qalmışım. Tanrı dünyanı bizə verib dedi, çıxdıq. Və Tanrı verdiyini də itirdik. Şərqi Türkistan dövləti Osmanlı dövləti ilə müharibə aparmasaydı, indi dünyanın mənzərəsi necə olardı? O haqda düşünmüsünüz. Vəziri Əzəm Candarlı Əli Paşa məhkəməyə gəlsin. Lütfən. Vəzir Əzəm Candarlı Əli Paşa, sizsizmi? Bəli, əfəndim. Buyurun. Osmanlı İmperatorluğu ilə Şərqi Türkistan xaqanlığı arasındakı ixtilafı aradan qaldıra bilməzdinizmi? Xeyr, əfəndim. Aradan qaldıra bilməzdik. Nə üçün? Şərqi Türk xaqanlığı, yəni Teymur İmperatorluğu məsləhətə qulaq asmırdı. Onlara heç nə anlatmaq mümkün deyildi. Yalandır. Əksinə,
Osmanlı dövlətində ağıllı adamlar söz güləşdirir, mübahisə edir, qürurundan burnunun ucunu görməyən sərxoş bir hökmüdarsa qərarlar verirdi. Rica edirəm, bir-birinizə böhtan atmayam. Bəs mənə atılan böhtanları necə yığışdıraq? Bəllidir ki, Yıldırım Bayezid xanın ayıq vaxtı olmurdu. Sərxoş adamsa necə qərarlar verə bilərdi? Ona görə də barışıq üçün atdığım bütün addımlar boşa çıxdı. Barışıq üçün nə etdiniz ki? Elçilər göndərdim. Zindana attılar. Məktublar yazdım. Həqarət dolu cavablar gəldi. Gedib ayaqlarına düşməyəcəydim ki. Siz ikiniz də böyük türk millətinin taleyini dəyişmək gücündə olan sərkərdəydiniz. İndiki duruma baxın və anlayın. Bu xalqın gələcəyi xatirinə ayaqlara düşmək lazım idisə, gərək düşəydiniz. Hiccə, qəzəb, ağılsız mənəmlik bizim də qazandığımız uğurları heç elədi. Bugünkü parçalanmaların, yurtlarımızın, torpaqlarımızın yad əllərə keçməsinin səbəbi budur, Əmir Teymur. Əmir Teymurun barışıq istəməsi doğrudurmu? Doğrudur. Ancaq Teymurun yazdığı məktublar səmimi deyildi. Onun göndərdiyi adamlar da xoş niyyətlə gəlməmişdilər. Məncə Teymur bunu ona görə eləmişdi ki, tarix onu günahlandırmasın və Ankara savaşının məsuliyyəti Yıldırım Bayezidin üzərinə düşsün. Teymurun elçilərinin tələbi nədən ibarət idi? Məktublarında nə istəyirdilər? Yıldırım xanla savaşmaq üçün bahanə axtarırdı. Ağır şərtlər irəli sürürdü. Ayçiçək xatunun azadlığa buraxılmasını istəyirdim. Mümkün deyildi mi? Lütfən. Sizə söz verilməyib. Nə istəyirdi Teymur sizdən? Xan, istəkləri bitib tükənmirdi. O zaman Qaraqoyunlu torpaqlarını Teymur işğal etmişdi. Qaraqoyunlu Qara Yusiflə Cəlayir oğlu Əhməd bəy də qaçıb bizə sığınmışdılar. Əvvəl onları istədi. Sonra da şəhzadələrdən birinin girov olaraq Səmərqəndə göndərilməsini tələb elədi. Əks halda müharibə edəcəyini söylədi. Və birdən Ayşəy xatını istəyirdim. Onu sərbəst buraxmaq olmazdı mı? Olardı. Təbii ki. Əslində Ayçiçək xatının öz məmləkətinə dönməsi barədə Yıldırım xan razılıq vermişdi. Çünki Osmanlı dövləti vaxt qazanmalı idi. Maaş almadıqlarına görə Yeniçərlər etiraz etmişdi. Anadolu əsgərləri isə Yaqub Çələbi hadisəsinə görə Yıldırım xana qarşı çıxmışdı. Ona görə mən də bəzi sərkərdələrimiz də dedik, Ayçiçək xatun azadlığa buraxılsın. Yıldırım xanı əvvəl razılıq vermişdi, amma sonradan nəsə etiraz etdi. Səbəbini göstərdi mi? Niyə etiraz elədi? Heç bir səbəb göstərmədi. Bizim təklifimizi rədd edib, məclisi tərk elədi. Tələb edirəm,
Yıldırım Beyazıt Han məhkəməyə çağırılsın. Mən etiraz edirəm. Yıldırım Beyazıt Han'ı şahit kimi dinləmək düzgün deyil. Nə üçün? Səbəbi nədir? Səbəbini deyim. Vaxtıyla özünün təyin etdiyi Bursa qazisi Yıldırım Bayezid'i şahit kimi reddetti. Kimmiş bu gazi? Bursa gazisi Mevlana Şemseddin Fenari. Gazi efendini derhal divana çağırın. Mevlana Şemseddin Fenari Yıldırım Han'ın şahidliğini ne için kabul etmedi? Sebebini diyebilirsiniz mi? Səbəbi bir o qədər də əhəmiyyətli deyil. Osmanlı dövlətində çalışan bir qazi Sultan Yıldırım'ın ifadələrini dəyərsiz sayırsa, əhəmiyyətli olan elə budur. Bu cür də anlamaq gərəklidir. Bursa qazisi Mevlana Şemseddin Fenari geldi xan. Buyursun. Bursa qazisi Mevlana Şemseddin Fenari sizsiniz? Mənim efendim. Bir məhkəmədə Yıldırım Beyazıt Han'ın şahidliyini kabul etmədiyiniz iddia olunur. Onu məhkəmədən qovmuşsunuz. Doğrudur mu? Elədir efendim. Qovmadım. Sadəcə məhkəməni tərk etməsini əmr etdim. Ne için? Diyebilirsiniz mi? Estağfurullah efendim. Mahkemeye şahit kimi gelmişti. Sarhoşluğuna göre şahitliğini reddettim. Çünkü mahkemeni yanıltabilirdi. Eğer Semerkant gazisi sizi mahkemeden kovsaydı ne derdiniz? Başın keserdim. Yerimden yeksan ediyordum mahkemeni. Es bu boyda tekküre Yıldırım Bayezid'in sözü ne oldu? Hiç ne efendim. Boynunu büküp çıktı. Sonralar sizin hakkınızda bir ceza tedbiri görmedi ki. Yok, hiç bir tedbir görmedi. Yani hiç ne olmamış kimi işinize devam ettiniz, öyle mi? Evet, devam ettim. Gidebilirsiniz. Biraz evvel söylediniz ki Ayçiçek Hatun'un öz ülkesine gönderilmesi hakkındaki teklifi Yıldırım Bayezid reddetti. Bir hatunun azatlığa bırakılması bu kadar mı tehlikeliydi? Neydi onun korkusu? Efendim, bu sade mesele değildi. Ayçiçek Hatun'un öz ülkesine dönmeyini Teymur istiyordu. Bu mesele yalnız ona göre siyasi mahiyet almıştı. Nice yani?
Eğer Ayçiçek Hatun'u Teymur'un emriyle azad etseydik, bu demek olardı ki Osmanlı devletini Teymur idare edir. Ve bundan sonra onun bütün buyruklarına, taleplerine emel etmeliydik. Ayçiçek Hatun'un Erzincan'a kayıtmağına izin verseydiniz, o bir taleplerimden vazgeçerdim. Olabilsin. Ama bu Osmanlı devletin müstəqilliyine son koyabilirdi. İki güclü Türk devletinin düşmançılığına bir kadın mı sebep olmuştu yani? Lütfen aydınlaştırın. Ayçiçek Hatun Erzincan emirinin halalca kadınıydı xan. Erzincan emirinin halal kadını Yıldırım Bayezid'in sarayında ne için saklanırdı? Yıldırım xan Erzincan emirini itaatte saklamak için buna ihtiyaç duymuştu. Çünkü Erzincan emiri Teymur'la birleşip Sivas'ı almak istiyordu. Erzincan emiri benim himayem altındaydı. Heç kəs mənə qulluq göstərənlərə çəkmələrimi yalayan köpəyimə belə çəkil deyə bilməzdi. O ki qalmış bir bəy ailəsi ola. Türkmen bəy Qara Yusiflə Bağdat Sultanı Cəlayir oğlu Əhməd bəy də bizə sığınmışdı. Onlar da Osmanlı dövlətinin himayəsindeydilər. O ki elədi, bəs onda onları niyə təkidlə tələb edirdiniz? Bir şey də bilin, siz Sivası qan gölünə çevirməsəydiniz, nə Yıldırım xan Erzincana girərdi, nə də Ayçiçek Hatun əsir düşüb Bursa'ya getirilirdi. Mən Sivas'da qan tökməmişəm. Yalandı. Yalandı. Siz Sivas'da 4000 adamı öldürdüyünüzü boynunuza almışsınız. İndi de deyirsiniz, qan tökmədim. Sivas'da qan tökmədiniz. Doğrudur. 4000 adamı diri diri torpağa gömdünüz. Bəli. Diri diri gömdüm torpağa. Ne için? İşkence vermek için? Hayır. Öyle bir kastım yok idi. Sadece olarak söz vermiştim ki qan tökmeyeceğim. Şehri ki özleri teslim etti. Bəs bu qatilyam neye göre idi? Şehri qorxaqcasına teslim edenler. Anasının təqqirinə göz yuman adam arasında nə fərq ola bilər? Bilgəxan. Burada mən ittiham olunmalıyam, yoxsa şəhəri təslim edənlər? Bunu haq divanı bilər. Lütfən bir daha məhkəmənin işlərini qarışmayın. Siz çıxa bilərsiniz.
Candarlı Ali Paşa dedi ki, Teymur Sivas'a hücum etmeseydi Yıldırım Han Erzincan'a girmezdi. Siz Sivas'ı ne için işgal ettiniz? Sebep neydi? Yıldırım Han, o zaman Mısır'ın tabiçiliğinde olan Malatya üzerine girmişti. Ben de Sivas'ı tuttum. Ve aynı zamanda Karagoyunlu Kara Yusuf'la Celaloğlu Ahmet Bey'i kaytarmadığına göre Osmanlı devletini cezalandırdım. Bunun ne ehemmiyeti vardı? Siz ki o beylerin devletlerini yıkıp torpaqlarını ele geçirmiştiniz. Özlerinden ne istiyordunuz? Aklısın oldu. Düzünü diyeyim, Çin'in işgali sevgili hayalı kimi reyimden çıkmadı. Çin'i mütlak işgal etmeliydim. Tabii ki ilk hedefiniz Çin olmalıydı. Ama siz iki kardeş birbirinizden kovgaya çıktınız. Bu her ikinizin gücden düşmenize sebep oldu. Uluq ağa, bütün bu olanların sebepkarı siz babalarımızsınız. Yatağından çıkan su hara aktığını bilmez. Ve bir yerde torbağa hopup yakalar. O bizim başımıza geldi. Su akan yerden bir de akar. Yok. Ulu Gazi. Teymur düz deyir. Yurdumuzdan çıktık. Özümüzü güçlü, dünyanı gen gördük. Ama vaxt bizi aldattı. Vaxt bize galip geldi. Ulu xanlar, xaqanlar bilsinler ki, bugünkü divanımız haqqın zamanın divanıdır. Haq zaman öz sözünü dedi. İndi onun cevabını vermeli. Diriler bizi eşitirler. Bakın, biz ebedi dinçlik yolundayız. Ama gelecek dirilerimizin üstünde demir attımlarla yürüyürüz. Bugün biz öz günahlarımızdan danışıp dirilere anlatmalıyız ki ne elediklerini bilsinler. Hürmetli Teymur, Fransa kralı 6. Karl'ın Avropa ülkeleri hükümdarlarına yazdığı mektuplardan haberiniz var yani. O mektuplardan geç haber tuttum ama artık Yıldırım'la muharebeni boş olmuş. Ne mektuptu? Ne yazmıştı Fransa kralı? 6. Karl Avropa ülkeleri hükümdarlarına birce mektup göndermişti ki, bilin ve agah olun, biz birleşsek bile Türk imperatorluğuna galip gelebilmeyeceğiz. Onları məhv eləmək için iki Türk devletini birbirinin üstüne kaldırın. Anladım, inandırım. Tez inanandılar. Heç kəsdən yox, birbirinden qorxandılar. Çünkü birbirlerini yaxşı tanıdılar. Təxribatçılar göndərin. Qan tökün, aranı qarışdırın, özlərindən olmayanları qulluğa çıxardın, onların əli ilə iş görün. Doğrudur. Bayazid'in də, Teymur'un da sarayında Avropalılar elə buna görə vardı. Yalnız bu məqsəd üçün gəlmişdilər.
Bu məqsədlə də iş gördülər. İşlərini də gördülər. Eləcə dünyanı titrədən iki alp ər bir-birini məhv elədi. Nə yazıqlar ki, həmişə də belə olub. Amma Bayazıdı təslim eləyəndən sonra Teymur peşmançılıq keçirdirdi. Mən bunu duyurdum. Öz böyük qələbəmdən sonra sarsıldım. Artıq gec idi, hörmətli əmir. Sən peşmançılıq keçirdəndə Avropa dövlətləri bayram içində idi. Və biz böyük türk xalqı bir daha özümüzə gələ bilmədik. Şaman dede, sözüm var. Dilləri dinləyəkmə, Oğuz xan. Yüzilliklər boyu sarsıntılarımız çox olub, doğrudur. Bu sarsıntıdan sonra biz bir daha ayağa qalxa bilmədik. Amma bir həqiqət də var ki, yüzilliklər boyu bütün Avropa sizi Atillanı arzuladı. Yiyəsizlik, tərbiyəsizlik, əxlaqsızlıq artdıqca insanlığın böyük adamları sizi aramağa başladılar. 19-cu əsrin əvvəllərində böyük fransız yazıcısı Flaber dostu Ernest Şivaliyə göndərdiyi məktubunda sizi arayırdı. Məktubda yazmışdı: "Ey böyük Atilla, sən nə zaman öz 400 minlik atlılarınla gəlib bu ayaqaltı çürüntülər, əxlaqsızlar ölkəsini və gözəl Parisi yandıracaqsan?" Doğru mu söylüyorsun? Doğrudur Xan Atilla. Tarih ne acab gizletmeyip bunu? Yok, Ulu Xaqan. Bu tarixinde namuslu adamları var. Həmişə deyiblər və indi də deyirlər. Tarix türklərdən başlayıb. Türklər tarixi yaradandılar. Bayazıdı yendiniz, sonra da sarsıldınız deyirsiniz. Sarsıldığınız için geç de olsa ne ettiniz? Mektuplardan haber tutandan sonra Yıldırım Han'ın oğlunu ahvettim ve atasının yerine padişah diktim. Özümse Çin'e üstü. Amma əcəl aman vermədi.
Bu belə də olmalıydı, hörmətli Teymur. Çünki sən gecikmişdin. Vaxt zaman gecikənləri bağışlamır. Doğrudur. Oradakı yazılar bizim səsimizdi. Amma biz öz səsimizi eşitmədik. Siz Alp Arslan Qazinin sualına cavab vermədiniz. Qazi soruşurdu ki, siz Qaraqoyunlu Qara Yusifində, Cəlayir oğlu Əhməd bəyində torpaqlarını əllərindən almışdınız. Bəs özlərindən nə istəyirdiniz? Dedim ki, Çinə yürüş etmək istəyirdim. Əgər dövlətini itirmiş bəylər Yıldırım Bayazit kimi bir duha sahibinə sığınmışdılarsa, onları arxamda qoyub Çinə necə yürüş eləyə bilərdi? Siz Osmanlı üzərinə yürüş eləyəndə Qara Yusif də, Cəlayir oğlu Əhməd bəy də artıq ölkəni tərk eləmişdilər. Geri dönə bilərdilər. İkincisi, Yıldırım xan mənə göndərdiyi cavab məktublarında çox sərt idi. Bu da təsir etdi mənə. Osmanlı müharibəsindən əvvəl sizin Qarabağdakı qərargahınıza Avropadan elçilər gəlmişdilər. Belə düşünülür ki, onlar sizi Osmanlı üzərinə qaldırmaqla Bizansı məğlubiyyətdən qutarmaq üçün gəlmişdilər. Çünki Bizans artıq Osmanlı ordusunun təslim olmaq ərəfəsində idi. Sizsə heç bir səbəb olmadan Osmanlı dövlətinə müharibə elan etdiniz. Aptal mı sayırsınız beni xan? Ne demek istiyorsunuz? Yani o kadar axmaq olmuşam ki hansısa bir Avropalı məni idarə eləsin? Onun sözləri ilə oturum durum? Yani demek istiyorsunuz ki Avropalılarla heç bir İttifak bağlamamışsınız. İttifak güçsüzlere lazımdı. Teymursa hiç zaman güçsüz olmayıp. Onda Avrupa'dan elçiler neye gelmiştiler? Avropa elçiləri gəlmişdilər. Məni inandırsınlar ki, Xristiyanlar bir bakirə qızdan doğulub. Avropadan Qarabağa o qədər yolu yalnız bunun üçün gəlmişdilər? Bəli. Cəlayir oğlu Əhməd bəy huzurunuza gəlmək istəyir xan. Kim? Bağdat sultanı Cəlayir oğlu Əhməd bəy. Gəlsin.
Buyurun. Neden bile dikkat edirsiniz? Tanımadınız mı müttehimi? Elbette tanıdım. Onu ilk defa görende çelleme derviş eşkıya libası giymişti. İndi kıyafesini değişip yakin Bağdat'ı görenden sonra. Danışınıza fikir verin. Müttehimi tehkir etmeye hakkınız yoktu. Bu adam beni mahvetti. Devletimi yıktı. Ailemi dağıttı. Hayatım boyu el çekmedi benden. Hiç etti beni. Hiçbir şeye de açmadı. Her ne olupsa olup, siz müttehimi tehkir edebilmezsiniz. Ona eşya diyebilmezsiniz. O sözü geri götürün lütfen. Geri götürürüm. İndiyse buyurun. Şayetiniz var yayın. Ne demek istiyorsunuz? Müttehim, Teymur barada karar verilmemişten evvel bu kitabı okumağınızı mesleğet görerdim. Büyük tarihçi İbn Arab Şah'ın kitabıdır. Siz mahkemeye ağıl vermeye, yol göstermeye gelmişsiniz. Estağfurullah. Sadece onu demek istiyorum ki bu kitap bazı suallara aydınlık getirirdi. Tarihçiye bak, aydınlık getirene bak. Elinizdeki kitabı İbn Arab Şah Çelebi Mehmet zamanında Edirne'de yazıp kitap düzgün yazılmayıp para kazanmak, sultandan hediye kopartmak istediği için haksızlıkla dolu. Kimdir Arab Şah? Neden onun adı gelende bu kadar gazeplenirsiniz? Evvela cihaza benim bir meseleni aydınlaştırım. Bu bedbeht ömrü boyu mene kimin ferseyden bakıp hiç vakit yakınlaşabilmeyip hem işe kaçıp kabağımdan 2000, 3000, 5000 fersenk. Deyir ki Bağdat'ta gördüm onu. Eğer beni Bağdat'ta görüpse arvadının eteği altından görmüş olar. Lütfen tekrar çeşmeyin Amir. İbn Arab Şah'ı tanıyırsınız mı? Kapımda kul olup. İbn Arab Şah mahkemeye çağrılsın. Talep ederim. Siz gidebilirsiniz. Arab Şah'la birlikte gelmişim efendim. Emrinizi gözleyir. Gelsin mi? Buyursun. Tarihçi İbn Arab Şah. Sizsiniz? Değerli efendim. Buyurun.
Ağabeyim, Əmir Teymuru tanıyırsınız. Onu yaxından tanıdığımı həmişə təəssüf eləmişim. Haradan tanıyırsınız? Şam şəhərindən tanıyıram. Şamda əsir düşdüm. Efendim Teymur məni götürüb Səmərqəndə gətirdi. Bu adam yalanlarıyla məşhurdur. Əsir olmayıb, onu Səmərqəndə qonaq apardım. Əmrinə qulluqçular verdim. Eğer əsir deyildisə, Səmərqəndə niyə aparırdınız? Bu adam Şamda mənə yaxınlaşıb dedi ki, bəs tarixi əsərim var, qələmə almağa kömək eləyənim yoxdur. Onu başa düşdüm. Dedim, səni Səmərqəndə apararam, kömək eləyərəm, təki sən yaz, yarat. Sevindi, xoşbaxt oldu. O cürə söz verib apardınız, sonra da bığlarını yoldurdunuz. Doğrudur. Bığlarını yoldurdunuz, sonra da dediniz ki, yaz. Bundan sonra o necə əsər yaza bilərdi? Neynəmişdi ki? Bir gün mənə yaxınlaşıb dedi ki, bəs varlanmaq, zəngin olmaq istəyirəm. Necə edeyim ki varlanım? Dedim, gözdə bu saat neynəmək lazım olduğunu sənə deyərəm. Əmr etdim, bir-bir buğlarını yoldular. Var dövlət istəmək, varlanmaq bu qədər mi qəbahətmiş? Yox, onun niyyəti başqa idi. Mənim döyüşdən qabaq mükafat istəyən əskərim olmayıb. Ancaq bu ərəb işdən qabaq para, zəfərdən qabaq mükafat istəyən əxlaqsızdır. Sizsiz, əxlaqsız. Əgər elə olmasaydı, Yıldırım bəy Azizin qadının etki məclisində saqlıq yaptırmazdınız. İnsanlığın üz qarası, alçaq məxluq. Nə danışırsan, nələr uydurursan, ədəbsiz hərif. Bu alçaqlığa, bu iğrençliyə niyə yol verirsiniz Oğuz xan? Atınızı minəndə ayağınızı Yıldırım xanın üstünə qoymurdunuz? Susun lütfən. Ya da doğrusunu söyləyin. Efendim, bu topal Nilufər xatını çırpaq soyundurub saqılı yaptırırdı. Sus deyirəm sənə. Ulu ruhlar divanıdır bu. Elə bir şey olsaydı, bizə yanılardı. Siz məni dinləməyə məcbursuz Oğuz xan. Danışmaq üçün gəldim mən bura. Bax divanıdırsa, siz müddəhimi müdafiə eləməməlisiniz. Vay atın bu hərbi bayrağı! Devam edeyim. Deyirlər, Anadolu bəyliklərinə əl altından qızıl paylamışsınız ki, Osmanlı dövlətinə qarşı qalxsınlar. Bu barədə məlumat var. Doğrudan da savaşın həlledici anında Anadolu bəyləri sizin tərəfinizə keçdi.
Mən bayaq ərz etdim ki, Yıldırım xan dahi sərkərdədir. Ona həm hörmət bəsləyirdim, həm də qorxurdum. Məğlub olacağımdan ehtiyat edirdim. Uduzmaqsa, mənim pəncərəmdən baxılanda hər şeyin sonu deməkdir. Ona görə də bəzi bəylikləri ələ almaq barədə düşünürdüm, ancaq buna ehtiyac qalmadı. Müharibəyə bir neçə ay qalmış, Germiyan oğlu Yağub bəy, Məntəş oğlu İlyas bəy, Aydın oğlu İsa bəy, Sərxan oğlu Xızır bəy mənim Qarabağdakı iqamətgahıma gəldilər və Yıldırım xana qarşı olduqlarını bildirdilər. Cavabınız nə oldu? Düzü, bu bəylər mənə ürəkdirək verməsəydi, bəlkə də Yıldırım xanla müharibəni başlamazdım. Qara Yusiflə Cəlayir oğlu Yıldırımı orada necə qızışdırırdılarsa, onlar da burada məni o cür döyüşə məcbur edirdilər. Yəni, demək istəyirsiniz ki, məcbur oldunuz? Evet, məcbur oldum. Yıldırım, Bayezid xan, məhkəməyə çağırılsın, lütfən. Yıldırım xanın özü duydu bizi, əfəndim. Barışıq üçün cəhd etdiniz mi heç? Fürsət tapıb görüşə bilmədim. Bir də heç bir səbəb olmadan torpaqlarıma təcavüz edən bir düşmənlə harada görüşə bilərdim? Amma müttəhim Teymur deyir ki, barışıq üçün sizin yanınıza elçilər göndərim. Elçilər də gəldi, məktub da göndərdi. Fəqət təklifləri çox ağır idi. Qəbul ediləsi deyildi. Müharibə üçün bəhanə axtarırdı. Nə istəyirdi axı? Bizi idarə eləmək istəyirdi. Yox. Mən düşmənlərimi istəyirdim. Qara Yusiflə Cəlayir oğlunu.
Düzdür. Düşmənlərini istəyirdi. Amma bu nə deməkdir? Qara Yusiflə Cəlayir oğlu bizə sığınmışdılar. Biz onları qaytarsaydıq, bizə nə deyərdilər? Biz Teymurun istəyilə öz əmrimizi dəyişə bilməzdik. Sonra bu adamlar Anadolu'nu talan eləyib qaçdılar. Qorumağa dəyərdimi o iki zatı qırığı? Məsələ bunda deyil. Biz öz qərarımızı başqa bir hökmdarın əmri ilə dəyişiriksə, hansı müstəqillikdən danışmaq olar? Hə? Məni narahat edən bu idi. Deyilənlərə görə, müttəhim Teymur, əsirlikdə sizlə çox qaba, çox kobud davranıb. Anlamadım. Yəni, Teymur tərəfdən sizə və xanınıza qarşı hörmətsizlik olub. Şahidlərin ifadəsinə görə. Yox. Qətiyyən. Yaxşı. Xan, savaş bitəndən sonra siz Teymurla harada görüşdünüz? Teymurla ilk dəfə odasında görüşdük. Məni onun yanına gətirdilər. Oğlu Şahruxla şahmat oynayırdı. Ayağa durdu. Əl ayağımın açılmasını əmr etdi. Əl ayağınızı bağlamışdılar? Bağlamışdılar. Müttəhim Teymurun əmri ilə? Teymurun bundan xəbəri yox idi. Mənə elə gəlir. Mən belə əmr verməmişəm. Mən Yıldırım Bayazidə həmişə hörmət bəsləmişəm. İddialar var ki, müttəhim Teymur sizi təhqir edib. Xeyr, mən həqiqəti söyləyirəm. Teymur bizə qarşı çox nəzakətli idi. Bizi qonağı kimi saxlayırdı. Əlbəttə, qonağım idiniz. Mən otağa girəndə Teymur şahmatı buraxıb ayağa qalxdı. Məni yanında oturtdu. Xoş sözlər söylədi. Az qala üzr istəyəcəkdi. Sonra çadırının yanında üç çadır da qurdurdu. Mənim ailəmin həyatına, şərəfinə toxunulmayacağına söz verdi. Sözünə əməl etdi mi? Əməl etdi, təbii ki. Sonra müttəhim Teymurla yenə görüşdünüzmü? Və görüşəndə nədən danışırdınız? Əsasən döyüşlərdən. Bir dəfə etiraf etdi ki, öz dövlətinə bərabər bir dövləti məğlub etdiyi üçün üzüntülər duyur, peşmançılıq çəkir. Doğru mu söyləyirdi? Səmimiydi mi? Səmimiydi. Çünki mən öləndə çox kədərlənmişdi. Nilufərə başsağlığı verəndə göz yaşlarını saxlaya bilmədi. Mən bunu ruhumla duydum. Onda başlar üstündə dayanmışdım. Deyilənə görə müttəhim Teymur sizi dəmir qəfəsə salıb dünyanı gəzdirmək istəyirmiş. Xeyr, yalandır. Məni dəmir qəfəsə niyə salırdı? Mən boynunuza qoymaq istəmirəm. Amma sizi dəmir qəfəsdə görən
tarixçilər var. Xeyr, xeyr, yalandır. Yalançı tarixçilərin uydurmasıdır. Bir dəfə Firuz Xocanı qaçırtmaq istəyirdilər. Onda mənim də çadırın ətrafında bəzi tədbirlər görüldü. Dəmir qəfəs olmayıb. Yalan söhbətdir. Bəzi tədbirlər deyəndə nəyi nəzərdə tutursunuz, xan? Nə tədbirləridir? Gözətçi filan qoydular. Siz gözətçilərə etiraz etmədiniz ki? Yox, etiraz eləmədim. Məni narahat eləsələr də etirazımı bildirmədim. Çünki Teymur'un yerine ben dil ederdim. Teşekkür ederim hanım. Siz artık azatsız. Kalabilirsiniz. Buyurup gidebilirsiniz. Allah yardımcınız olsun. Qərar verməmişdən əvvəl türk xalqları və türk dövlətləri imperatorluqlarının baş ittihamçısı Atilla xanı dinləyək. Bizim hamımızın səhvimiz olub günahımız var. Müttəhim Teymurunsa günahı böyükdür. O bütün dünya imperatorlarının birgə bacara bilmədikləri bir işi bacardı. Öz gücdü əlləri və kəskin qılıncı ilə parçaladı. Bu kılıç doğuya, batıya salınacaktı. Özümüze salındı. Müttehim Teymur cəzalandırılmalıdır. Teymur öz peşmançılığını etiraf etdi, Oğuz xan. Teymur Yıldırım Bayazıdla apardığı müharibədən sarsıldığını dedi. Bir ruh kimi bu onun cəza çəkməyidir. Teymurun bundan artıq ağrılar, əzablar çəkməyini istəməzdim.
Bizim yurtlarımızı Teymur azad etməliydi. Bütün səfərlərində mən onunlaydım. Onun başının üstündeydim. O birinci uzaq şərqə yürüş etməliydi. Ötükən yaylalarında yerli ruhlar onu gözləyirdi. Hikkəsini, acığını ötüb keçə bilmədi. O öz alın yazısına qarşı çıxdı. Müttəhim Teymur, Əmir Teymur kimi şərəfli tarix yaşayıb. Amma bu tarixdə daha çox biz əzilmişik. Başqaları yox. Ona görə də elə qərar çıxarmalıyıq ki, sonra gələnlərə dərs olsun. Dillər arasından Güntəkini dinləyək. Olur olar. Əmir Teymurun günahları artıq onun yox. Tarixin günahlarıdır. Məncə bu günahlar zamanın arşını ilə ölçülməlidir. Çünki bu günahlar yüz illər boyu öz işini gördü, dərinləşdi, qatılaşdı. Sonra gələnlərimizin səhvindən daldı. Sütunlarımızı dağıldı. Teymurluq bir şey qalmadı burada. Gözümüz görə görə dəyişdik. Bu günahlar bizi dəyişdilər. Bugün Əmir Teymura veriləcək cəzalar o günahları yuya bilməyəcək. Çünki bu günahlarda hamımızın payı var. Ölənlərimizin də, qalanlarımızın. Sabahları düşünmək lazımdır. Olur olar. Dəyişsək də təzə adam kimi, yeni əskər kimi ayağa durmalıyıq. Öz əllərimizlə dağıtdığımız birlikləri yenidən yaratmaq üçün yollara çıxmalıyıq. Siz bizim üstümüzdə olun. Bizə xeyr dua verin. Müttəhim Teymur son olaraq nə deyə bilər? Özünüzü suçlu, günahkar sayırsınız mı? Mən bütün zamanlara sözümü demişəm. Qərar. Biz qərarı Türk dünyasından gözləyirik. Sizdən gözləyirik. Türk millətindən gözləyirik. Son qərar. Son söz böyük Türk dünyasındır. Hey, yağlarım, hey, hey.
oxuyan çöllərim hanım, hanım doğuya açılan ellərim, ehey yağlarım. Aslan sütlü kızlarım hanım, ey yavrum ey. Yurdum soyum ilkin hanım, bu kanlı ağzım la haykırdığım sazım sözüm türküm hanım. Sazım sözüm türküm hanım. Sazım sözüm türküm hanım.